Dekabrın 18-də Abşeron rayonu Hökməli qəsəbəsində yerləşən apteklərdən birinin sahibi rayon polis idarəsinin Qobu polis bölməsinə şikayət edib. O, tanımadığı iki nəfərin özlərini güya dövlət qurumlarından birinin əməkdaşları kimi təqdim edərək apteki yoxlamağa gəldiklərini və obyektin cərimə olunmaması üçün 1000 manat pul tələb etdiklərini bildirib. Həyata keçirilən əməliyyat axtarış tədbiri nəticəsində qeyd edilən qanun pozuntusunu törətməkdə şübhəli bilinən paytaxt sakinləri Arif Məmmədov və Xaliq Rəhimov zərər çəkəndən pul almaq istəyərkən saxlanılaraq Qobu polis bölməsinə gətiriliblər. Araşdırma zamanı onların heç birinin dövlət qurumunun əməkdaşları olmadıqları və özləri ilə gətirdikləri blankların, həmçinin vəsiqələrinin saxta olduğu müəyyən edilib. Saxlanılan şəxslərin üzərində axtarış aparılan zaman hədə-qorxu yolu ilə əldə etdikləri pul vəsaiti və digər sübutlar aşkar olunaraq götürülüb. Arif Məmmədov və Xaliq Rəhimov ifadələrində etdikləri qanun pozuntusunu etiraf edərək, eyni əməlləri paytaxtın Qaradağ, Suraxanı, Nərimanov və Yasamal rayonlarında fəaliyyət göstərən bəzi apteklərdə də törətdiklərini bildiriblər. Məmmədov Arif Həbboğlu ilə birlikdə özümüz Nazirliyin adı ilə girirdiyi apteklərə özümüzün əvvəldən düzəltdiyi saxta sənədlə akt tərtib edildik. Sahibkardan pul alırdım. Bu əməlləri Nərimanov, Yasamal, Qaradağ, Suraxanı rayonlarında etmişik. Faktla bağlı Qobu polis bölməsində toplanan materiallar araşdırmaların davam etdirilməsi üçün Abşeron rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Bu şəxslərin Abşeron rayonu, eləcə də paytaxt ərazisində digər analoji cinayətlər etdikləri istisna olunmur. Onların qanunsuz əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə Abşeron rayon polis idarəsinə və ya ərazi üzrə polis orqanlarına, həmçinin Nazirliyin 102 xidməti zəng mərkəzinə məlumat verə bilərlər.